Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda bu şəxslərin pensiyasına 6 ildən bir əlavələr edilir. İqtisadçı Oxu24.com xəbər verir ki, bunu AR24-ün nə baş verir? Verilişinə açıqlamasında politoloq Rəşad Həsənov deyib. O bildirib ki, məqsəd dövlət büdcəsindən və dövlət sosial müdafiə fondundan bununla əlaqədar ayrılan vəsaitlərin həcminin bu istiqamətdə toplanan vəsaitlərə uyğunlaşdırılmasıdır. Ekspert onu da qeyd edib ki, pensiya yaşı çatdığı halda çalışmağa davam edən vətəndaşların pensiyasına 6 ildən bir əlavələr edilir. Pensiya yaşı çatdıqdan sonra da işləməyə davam edən vətəndaşların hesabına yığılmış sığorta ayrımaları 6 ildən bir yenidən təkrar hesablanaraq qiymətləndirilir. Beləliklə, həmin vətəndaşın pensiyasına hər 6 ildən bir əlavələr edilir.